Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın bir nömrəli qanunu uğrusu hesab edilən Zaxari Kalaşov yaxın vaxtlarda azadlığa çıxa bilər. Oku24.com xəbər verir ki, hələ bu ilin fevral ayında Şakro Maladoyun azadlığa çıxacağı barədə Rusiya mediasında məlumat yayılmışdı. Həmin vaxt iddia edilirdi ki, Zaxari Kalaşovanın məhkumların Wagner Özel Hərbi Birləşməsinin tərkibində Ukraynaya qarşı döyüşməsinə yaşıl işıq yandırıb. Onun bu addımı vaxtından tez azadlığa buraxılmasını şərtləndirib. O, mərhum Azərbaycanlı qanunu uğru Nadir Səlifovun rəqibi kimi tanınırdı. Daha doğrusu, Lotuqulinin qısa zaman kəsiyində kriminal dünyada nüfuz sahibinə çevrilməsini, bir çox qanunu uğruları ətrafında birləşdirilməsini həzm etmirdi. Bu baxımdan zaman zaman Lotuquliyə qarşı hücumlar təşkil etdirir, onu nüfuzdan salmağa çalışırdı. Bu barədə Rusiya mediasında da kifayət qədər məlumat yayılıb. Şakro Maladoy həm də mərhum qanunu uğru Aslan Usoyunun varisi hesab edilir. Bu isə o deməkdir ki, Zaxari Kalaşov azadlığa çıxdıqdan sonra yenidən iki böyük klanla üz-üzə gələ bilər. Bunlardan biri Nadir Səlifovun, digəri isə Mirab Cangalavidzi klanıdır.